Demək, xəstəmiz prostat vəzi adenoması ilə bizə müraciət eləmişdi. Bütün müayinələrdən keçirdik. Bu gün bir saat öncə, bir saat olardı, əməliyyatımızı yekunlaşdırdıq. Ümumiyyətlə, prostat vəzi adenomalarında spinal anesteziya edirik, ümumi anesteziya vermirik ki, anestezi riskimiz olmasın. Maşallah, hər şey qaydasındadır, səhv eləmirəm. Sən öpür abi. Şükür Allah, hər şey. Nə tək istəyirsən özünə? Əla, həkim, var olasan. Həqiqətən də dəyərli həkimdir. Mən bütün xəstələrə müraciət edirəm ki, gəlsinlər bu həkimin yanına, əgər tez sağalmaq istəyirlər. Təşəkkürlər. Allah nəzarətində saxlasın. Allah canını sağ Ama burada ayında dünən əməliyyat eləmişik prostatdan. Yenə tur əməliyyat eləmişik. Mən çox qorxmuşdum, çox pis. Çox qorxmuşdu. Yox, həqiqə qorxmuşdum da. Çünki dayıda əvvəlcə əməliyyat olunub, üstdən değişilmişdi, piston qoymuşdu. Biz onunla belədir, Allah'a şükür, yolu Heç nə açdıq. hiss eləmədim, heç nə. Görsən, spinal anestezi oldu. Allah canını sağ eləsin. Gedəsən, hazır versən, gedəsən. Sənə ürəyim qurban. Sağ ol, Allah razı olsun. Allah'a emanet. Sözünüz yoxdur. Sağ ol. Sağ ol. Salamat qal. Allah nəzarətində saxlasın. Allah qorusun. Sağ ol, Aydar, salamat qal. Allah Hadi, Allah'a emanet.